gecə saat 4-də 10 dəqiqə qalıb Xarkov, Ukrayna. Bombalayırlar bizim şəhəri. Deyəsən bizim elektrostansiyamızı vurdular deyəsən. Deyəsən. Biri də düşdü elektrostansiyamıza yaman möhkəm. İşığı gəldi. Bu saat səsi gələcək. 5-6 hardasa 3-4 kilometr. Hardasa 3-4 kilometr məndən aralı. Birini uspet eləyib çəkmədim. Bu 4-cü raketdi. 3-ünü mən eşitdim. Raketlərin səsinə bax. Qənətli raketlərdir yəqin. Buradan mən baxdığım yerdə məndən düzünə getsən haradasa 3-4 kilometrlikdə elektrostansiyamızdır bizim Xarkovun. Oradan gəlir. Gəlir səs və gəldi qığılcım. Gecə düşəndən bəri bütün gecəni hava həyəcanı idi. Raketlərin səsini eşitdim, çıxdım çölə. Yatmırdım.